Nino Bucanadze vəahid müxalifət partiyasının lideri bu gün Marneuliya gələrək əhali ilə görüşdü. Nino Bucanadze seçki qabağı proqramları haqqında danışdı və Marneulidə icra başçılığından namizədi Rəşid Məmmədovu əhaliyə təqdim etdi. O, mövcud problemlər və onların həlli yollarını diqqətə yetirdi. Trinol part politikuri. Biz hər yerdə kompetensiyal olan şəxslərin namizdarlığını irəli sürmüşük. Onların yeterli dərəcədə birliyi var və çalışa bilərlər. Biz ölkəni qaydaya salacağıq və verdiyimiz vədləri yerinə yetirəcəyik. Seçki günü 3 üç bülletenin üçündə də əhali 3 nömrəni dairəyə almalıdır. Yalnız bu halda ölkədə irəli getmək, inkişaf olacaq. Finish yaxınlaşdı. Yəni ki, sabah yox birsün. Biz öz səsimizi, e, deməli, öz partiyamız üçün, öz deputatlarımız üçün, öz qan qanga bel üçün deməli səsimizi verəcəyik. Mən sizə belə deyim ki, biz çox aktiv hazırlaşmışıq. Ona görə ki biz 11 gündür bəlkə də 60-70 e, e, sayda kətlərdə olmuşuq. Xalq bizi gözəl qarşılayır. Biz partiyamızın ə ə deməli ə, xanım Nino Burcani azinin platformasını, proqramını xalqa başa salmışıq. Xalq bizi hökmdən dəstəkləyir və mən ümidim var ki, bu seçkidə biz qalib gələcəyik. Mən Rəşid Məhəmmdi təqdir edəcəm. Onun Dövtərlaykom like -on olmağına sevinirəm.